Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün 12 avqust, sizinlə yenidən görüşürük. Bugün sizinlə daha bir sort haqqında danışacağıq. Demək, əlimdə tutduğum bu gözəl salxım həmən sortumdur. Pameti Uçitilə, demək, müəllimin xatirəsinə. Sortun adı belədir. Ukrayna seleksiyonerleri tərəfindən seleksiya olunub, Pavlovski tərəfindən talisman və kardinal sortlarından seleksiya olunub. Pameti Uçitilə sortu. Çox güman ki, yəqin hansısa öz müəlliminin xatirəsinə mi? Yəqin belə olar da, yəni onun tarixçəsini dəqiq bilmirəm, amma sortun adı belə adlanır, Pameti Uçitilə. Bu sort demək, Bakıda necə özünü göstərir, Azərbaycanda necə göstərir. Mən keçən il bunu calaq eləmişəm. Burada bir çox sortlarla bərabər. Əvvəlki videolarımda danışmışam, burada iki dənə tayfi sortuna, tayfi tinginə, iki tingə. Burada 17 sort calaq eləmişəm. Onlardan biri də, demək, Pameti Uçitilə sortudur. Bu sortu mən keçən ilin may ayında calaq eləmişəm bura və bu il ilk barıdır bu bunun. Ardasa 3-4 dənə salxımdır. Baxın, bu əlimdə tutduğum ardasa 1 kilograma yaxındır. Orada daha böyük salxım var, ardasa kilo yarımca dolar. Bunlar da 800, 700, 500, 400 belə də ilk bar üçün əladır. Yəni elə sort var, ilk bar üçün balaca salxımlar verir, amma sortun potensialı var, daha 3 kiloqramlı salxım verən sortlar var ki, ilk bar üçün görürsən balaca bir salxım verir. Amma bu sort elə ilk barından özün göstərdi iri salxımları ilə. Gilələri iridir, ardasa 12-15 qram arasıdır gilələri. Çox tez yetişən sortdur. Bu sort hətta Ukraynada İyulun sonu, avqustun əvvəli yetişir. Bizdə bu təxmini iyulun 25-inə tam hazır idi. Baxmayaraq ki, bu il bizdə yaz gecikdi, aprel, may güclü küləklər vegetasiyaya imkan vermədi. Ən azı bir 15-20 gün gecikmə oldu ümumi sortlarda. Amma yenə bu bir ayın, avqustun 1-i üçün demək olar ki, tam yetişmişdi. Və bugün artıq 12-si bir 12 gündə artıq saxladım. Artıq bəzi gilələrdə şişmişləşmə hiss eləyirəm. Demək, tam yetişib. Şəkəri normadadır, əladır. Şəkər və turşuluq balansı əladır. Buna harmonik dad deyirlər. Şəkər və turşuluq hər ikisi öz qaydasında olanda harmonik dad deyirlər. Harmonik dadda bunda əslində xarakteristikasında muskat da deyirlər, amma mən muskatı hələ ki hiss eləmirəm, bəlkə birinci ildir. Yəni muskatı hiss eləmədim dadında, amma bunun xarakteristikasında yüngülvari muskat olacağını vəd edirlər, yəni belə deyirlər. Mən hələlik bu il muskat dadı hiss eləmirəm. Qəşən harmonik dadı var, salxımları göz oxşayandır. Davamlılığı xəstəliklərə davamlıdır. Yəni burada standart çiləmələr olunub. Həmçinin də Pameti Uçitilə sortu da daxil olmaqla və göründüyü kimi sağ salamat yetişdirdiyi üzümü bugünə tam hazırdır. Başqa nə deyə bilərəm? İki cinsli üzümdür. Bunun tozlanma ilə bağlı heç bir problemi olmur. Belə demək, bu sortun da Pameti Uçitilə sortunun çubuqlarından və ya tinglərindən dostlar istəyirsinizsə, oktyabr ayında tam kataloq olacaq və müraciət eləyib sifarişinizi verə bilərsiniz. İstəyərsiniz çubuq apararsınız, istəyərsiniz tingin hazırlayıb verərəm. Bu qədər. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın dostlar.